Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube kanalı izləyicilərə. Bu gün çəkib təqdim edəcəyimiz həyətimiz Xırdalan şəhərində 109 yolunda Gülnar marketə çox yaxın bir məsafədə yerləşən iki otaqlı qoşa daş bir həyət evini sizə çəkib təqdim edirik. Kürsülü bir həyət evidir, həyəti yoxdur. Gördüyünüz çəkilişə dəhlizindən başlamışıq. Qismən əşyalı satılır. Ümumi sahəsi 60 kvadrat olar, dəyərli izləyicilərimiz. Bura oldu sanuzeli. Belə bir sanuzeli var. Gördüyünüz kimi. Bura oldu qonaq otaqsı. Pəncərəsi dəmir barmaqlarla bağlıdır. Geniş, rahat 18 kvadrat otağı olar. Dəyərli izləyicilər, burada oldu yataq otaqsı. Burada oldu balaca mətbəxi. Gənc ailələr üçün, az saylı ailələr üçün və alıb kirayə vermək üçün çox gözəl bir variantdır. Bugünkü gündə çox rahatlıqla kvadrat pullasın 300 manat kirayə qiymətidir. Qismən əşyalı satılır. Məndən bu yayım. Bu qədər. Sağ olun, dəyərli izləyicilər.